Xarizmatik iş adamı və müğənni Emin Ağalarov bütün pərəstişkarlarının ümidlərini puça çıxartdı. Xarici kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə, Ağalarovun yeni sevgilisi ilə görüşməsi xanım heyranlarını kədərləndirib. Emin Ağalarov Miss Moldova 2004-cü ilin qalibi model Alena Gavrilova ilə sevgili olduğu bildirilir. Məlumata görə Ağalarov boşandıqdan bir müddət sonra Alena ilə tanış olub. Bugünlərdə də Ağalarov məclislərin birində ilk dəfə sevgilisi ilə görünüb. Qeyd edək ki, Alena Ruski standartın sahibi Rustam Tarikinin həyat yoldaşı olub və 9 yaşlı oğlu var.